Ermənistanın müvəqqəti baş naziri Nikol Paşinyan Rusiya Federasiyasına nümayəndə heyətinin göndərilməsi barədə qərar imzalayıb. Yeni Avaskom xəbər verir ki, bu barədə Nisan məlumat yayıb. Bildirilib ki, geniş tərkibli nümayəndə heyəti Rusiya Müdafiə Nazirliyi və digər rəsmilərlə görüşəcək. Səfərin əsas mövzusu Ermənistan ərazisində növbəti Rusiya hərbi bazasının yerləşdirilməsi olacaq. Həmin hərbi bazanın Azərbaycan-Ermənistan sərhəddində yerləşdiriləcəyi planlaşdırılır.